Müdafiə Nazirliyinin 2022-ci ilin döyüş hazırlığı planına əsasən ən sayılı hərbi hissəsində hərbi vəzifəlilərin təlim toplanışı keçirilir. Ehtiyatda olan bir qrup hərbi vəzifəlilərin cəlb olunduğu toplanışın əsas məqsədi onların döyüş hazırlığının səviyyəsini, bilik və bacarıqlarını artırmaqdır. Təlimdə hərbi vəzifəlilər xidmət zamanı qazandıqları döyüş vərdişlərini, təcrübələrini və hərbi ixtisaslarını təkmilləşdirməklə yanaşı, ordumuza yeni qəbul edilən müasir silahlar, hərbi texnika nümunələri ilə yaxından tanış olmaq, eləcə də onlardan istifadə qaydalarını öyrənmə imkanı əldə edirlər. Təlim toplanışı iyulun 23-nə dək davam edəcək.